Biz tez-tez Azərbaycanın bu cənub regionları ilə bağlı maraqlı xəbərlər veririk. Məsəl üçün son dövrlərdə Lənkəran və meyvəçiliyi ilə bağlı bəhs etmişik. Amma bugün isə bizim növbəti belə deyək, sujetimiz artıq Lənkəranda tarixi belə hesab olunan körpülərdən biri barəsindədir. Belə ki, Südəmurdov kəndində Lənkəran çay üzərində bir körpü keçir ki, şəhərin iki hissəsini birləşdirir. Çox qədim tarixə malikdir bu körpü və onun inşasında belə deyək də Almanlar yaxından iştirak edilir. Təbii ki, digər maraqlı məqamlar da var. Bizim daha sonra biləcəyik tarixi körpülərdən biridir Lənkəranlılar. Bəncə bu irsə sahib olduqları üçün fəxr edə bilərlər, öyünə bilərlər. Bax, bu körpünün tarixi əhəmiyyəti, detallar onun yaranması ilə bağlı, tikilməsi necə oldu, yarandı və bu vaxt nə dərəcədə məlumatlıyıq? Gəlin birlikdə izləyək. Südəmurdov körpüsünün Lənkəran tarixində xüsusi yeri var. Bilirsizmi niyə? Çünki rayonun ilk beton konstruksiyalı körpüsüdür. O istifadəyə verilənə qədər çayların dar hissələrində meşə ağaçlarından hazırlanan kiçik keçidlər olub ki, onlar da tez-tez uçub. Gürsulu çayların enli hissələrini keçmək üçünsə qayıqlardan istifadə edilib. 1932-ci ilədək Lənkəran çayı üzərində də körpü olmayıb, bu ərazidə iki kolaz varmış, yəni kiçik qayıqlar. Bu kolazlar vasitəsilə insanları Südəmurdu və şəhər tərəfinə istiqamətinə, digər kolaz vasitəsilə isə Gərmətük və daha yuxarı kəndlərə əhali gediş-gəliş eləyərmiş. Amma yağış suları yağanda, yəni güclü sellər gələndə çayın səviyyəsi qalxar və insanların gediş-gəlişi bir neçə gün kəsilərmiş. Nəhayət 1932-ci ildə belə gözəl dəmir konstruksiyalı bir körpü qurulur. Uzunluğu 114, eni 8 metr olan körpünün tikintisinə 1929-cu ildə başlanılıb. Körpü 3 beton dayaq üzərində çaydan 4 metr hündürlükdə tikilib. Gəmi formasında sivri ucu orta dayaq, həm də çayın sürətli axınını yarmaq, körpünü sel sularından qorumaq məqsədi daşıyır. Yerli əhalinin dediyinə görə, o vaxt tikintidə yüzlərlə insan çalışıb. Əsas işləri isə 19-cu əsrin əvvəllərindən Lənkəranda yaşayan almanlar görüblər. Şübhəsiz ki, almanların Lənkəran körpüsünün inşasında iştirakı təsadüfü deyil. Qeyd etdiyim ki, almanlar yaxşı mütəxəssislər və onlar əksəriyyəti, deyək ki, mütəxəssis olduğu üçün o ustalıq tələb edən işlərdə onların əməyindən istifadə olunurdu. Körpünün tikintisi zamanı baş verən bir maraqlı hadisə də yadda qalıb. Bu hadisənin əsas iştirakçısı Sovet İttifaqı qəhrəmanı Balıqlan Abbasovdur. Ustaların əlindən bu hasar məsələsi düşüb ki, bunu o həmin qımbılındır, talış dilində olan sözdür, yəni dərin bir yer odur. Traktorları qazmışdı, orada uşaqlar çimirdilər. 12-13 yaşında uşaqlar. Balıqlan Abbasov da orada olub. Həmin o vaxt 12 yaşı varmış. Sovet və qəhrəmanı, yaxşı snayperçi. Demək, o öz atılıb özünü suya, o da oradaymışdı. O xeylim o qalıb suyun altında. Bunlar narahat olublar ki, uşaq orada boğuldu, cad oldu. Sonradan birinci də o haçarın çıxadıb. Sonra özü çıxıb. Birinci qəhrəmanlığı orada olub. Küləkli havada əsməsinin qarşısını almaq üçün körpünün üzərində dəmir konstruksiyalar, hər iki istiqamətdə piyadalar üçün səkilər də qurulub. Lakin təhlükə nəzərə alınaraq 1985-ci ildə yolun sağ tərəfində yeni piyada körpüsü salınıb. 80-ci illərə qədər körpünün üzərindən istənilən növ nəqliyyat vasitələri hərəkət eləyirdi, lakin körpünün davamlılığı və uzun ömürlü olmasını təmin etmək məsələləri nəzərə alınaraq artıq iri çəkili nəqliyyat vasitələri, yəni yük maşınlarının buradan keçməsi qadağan olundu. Bir əsrə yaxın yaşı olan Südəmurdov körpüsü bir neçə dəfə əsaslı təmir edilərək əlavə dəmir konstruksiyalarla möhkəmləndirilib. Hazırda onun üzərindən yalnız minik maşınları keçir. Yerli əhəmiyyətli memarlıq abidəsi kimi də mühafizə olunur.